Ukrayna ordusu dözecek, mukavemeti güçlendirecek ve son neticede Rus ordusu geri çekilmeli olacak. Değerli izleyiciler, Kanal 13 Efe'nden sizlere selamlarım. Efe'nden ben Şamim'in sizinleyim. Konağım ise tanınmış paratolog Zerdüşt Elzade'dir. Zerdüşt Bey, hoş gördük sizi. Hoş bulduk. Teşekkür ederim. Zerdüşt Bey, fevralın 24'ünde Rusya Prezidenti Putin Ukrayna'ya hücum emri verəndə insanların əksəriyyəti düşünürdü ki, Rusya Ukrayna'da 3-4 gün ərzində qalib olacaq, Ukrayna ərazilərini tamamilə zəbt edəcək. Ancaq Ukrayna xalqının, Ukrayna hökumətinin müqaviməti göründüyü qədər çox ciddidir və hələ ki proseslərin sonu görünmür. Siz bu proseslerin sonunu necə görürsünüz? Her şey asılıdır qalbin mövqeyine. Eğer qalb Ukraynaya döyüş tarihleri verirsə, hakikaten de hərbi yardımı genişlendirsə, Ukrayna tarafında döyüşmek isteyen könüllülerin demek ki, sərbəst gəlməsinə və Ukrayna tərəfində döyüşməyinə izah edirsə, mən əminim ki, Ukrayna ordusu dözəcək, müqaviməti gücləndirəcək və son nəticədə Rus ordusu geri çəkilməli olacaq. Yox, əgər qəlb bunları eləməsə, Ukrayna tək başına tənha qalsa, onda çox güman ki, Ruslar Xarkovda, Çernigova'da, Kiev'de tutacak. Olabilsin hatta Ukrayna'nın qərb sərhədlərinə kadar gelip çıkacak. Ve Ukrayna'da hansısa bir müqəvva Rusfərəst hükümet kurup onunla özünə lazım olan müqavirleri imzalayacak ve qalib kimi Ukrayna'nı nəzərət altına saxlayacak. Bir ki Çeçen insanı saxladı, bir ki Ermənistanı saxladı. Yani bu siyaseti, bu fendi, bu işe Ukrayna'da da, 35 milyonluk Ukrayna'da da tətbiq edilebilecek. Zərdüşt Bey, hazır ki vəziyyətdə Ukrayna'nın təkləndiyini söylemek olar mı? Yani ABŞ, digər qərb ölkələri ancaq iqtisadi sanksiyalar tətbiq edirlər Rusiya, birbaşa Rusiya ilə müharibədən çəkinirlər. Bunu anlamalı olar da, kim nüvə raket silahı olan, əxlasız, yırtıcı bir dövlətlə kəllə-kəlləyə gəlmək istəyər, öz xalqını, öz dövlətini təhlükəyə məruz qoymaq istəyər. Başqa məsələdir ki, qərb bu vəziyyətin yaranmasında məsuliyyət daşıyır. Məsuliyyət daşıyır ona görə ki, vaxtında kifayət qədər qətiyyətlə Ukrayna siyasətçilərinə izah etməmişdir ki, Ukraynanı NATO qəbul etmək istəyir, yoxdur qətiyyən. Əksinə, həmişə əsasız müdürlər vermişler. Veya da onları kabul edip, qətiyyətlə, məsələn 2008-ci ildə kabul edip, bu təhlükəni soruşturma edilecek. Bunu etmədilər. Etmədilər, NATO'nun təhlükəsiz çətirindən məhrum olan Ukrayna, Quduz Putin rejiminin hücumuna məruz qaldı. İndiki halda, qeyd etdiyim kimi, NATO birbaşa girişməkdən çəkinir. Ukrayna hansı seçim karşısında kalacak? Bu neutral status şartından razılaşmalı olacak mı Rusya'nın, yoksa necə? Neutral status şartıyla artık Ukrayna razıdır. Lakin Rusya'nın tələbləri daha güclü. Onlar artık gizli etmirlər ki, neutral status onlar için bəhanəyir. Onlar ümumiyyətlə Ukrayna'nı üzerine tabi etmək, işgal etmək istəyir. Yani bu kadar ciddi bir meselenin karşılarına koydular ki tamamıyla işgal edilir. İşgal etsinler ve tabi etsinler ve üzerine sahip eden bir hükümeti Ukrayna'nın başında koysunlar. Yani onlar için Ukrayna'nın için İslamlaştırmak öyle bir məqsədi var karşılarında. Məqsədlerine çatabilecekler mi Zərdüşt Bey? Bence yok. Bence qərbdə əhali ayağa kalkıp Ukrayna'nın əməli daha əzmlə nümayiş etdirir və əhalidən asılı olan hökumətlər də bu xalqın əzmi ilə hesablaşıb daha qətiyyətli mövqe tutmağa məcbur olurlar. Belə getsə, məncə
qərb ölkələri, əsasən Şərqi Avropa ölkələri, onlara Sovetlərdən qalma kredit ayırları Ukrayna verməli olacaqlar. Ukrayna özü, öz hava məkanını qorumağa qadir olacaq. Bundan əlavə 10 minlərlə könüllü gələcək Ukrayna ordusunun tərəfinə döyüşməyə, Ukrayna ordusunun ölümün sayı artırdırmadan könüllülər və səfərbər olunanların hesabına, məsələn, təxminən bir aydan sonra Ukrayna ordusunun sayı yarım milyona çata bilər. Yəni 35 milyonluq Ukrayna xalqı çox asanlıqla, məsələn, öz əhalisinin 3% qədər ordu yaradırlar. Yəni, 1 milyona qədər ordu çıxara bilər Ukrayna xalqı, əgər səfərbər olsun. Yəni, indi hələlik 1 milyonluq orduya ehtiyac yoxdur, amma yarım milyonluq Ukrayna ordusu artıq kifayət qədər say və tərkib baxımından kifayət edəcək ki, Rus ordusunun hücumlarını saxlasın və hərbi mütəxəssislər deyirlər ki, Rusiyanın səfərbərlik imkanları məhduddur, mövcud ordu daxilində. Gəl gərək Putin əlavə səfərbərlik elan etsin, bu isə Rus cəmiyyətini qeyriləndirəcək, qəzəbləndirəcək. Ancaq yəqin diqqət etdiniz Zərdüşt bəy, dünən Putin'dən Erdoğan'ın danışıqlarından sonra Putin'in belə bir açıqlaması yayıldı ki, Ukrayna şərtləri qəbul etmədiyi təqdirdə sona qədər gedəcək. Yəni onların şərtləri faktiki olaraq Ukraynanın təslim olmasına tələb edir. Zelenski üçün, Ukrayna cənnəti üçün, Ukrayna xalqı üçün bu qəbul edilməz şərtlərdir. Ancaq deyirsiniz ki, hazırki durumda yarım milyona qədər ordu toplaya bilər Ukrayna əhalisi. Dünən mən diqqət etdim, Polşa baş naziri qırıcı təyyarələrin verməyəcəyini açıqladı, səhv etmirəmsə. Bəli. Yəni hər bir texniki baxımdan çox güclü olmayacaq halda Rusiyaya qalib gələcək mümkün olacaq mı? Müharibə təkcə qırıcı təyyarələrlə məyənləşmir axı. Məyənləşir partizan hərəkatı ilə, diversant hərəkatı ilə. Məyənləşir Rus ordusunun özünün gücü, ya tükənməyə başlayan gücü ilə məyənləşir. Yəni, hələ heç də hər şey, yəni, Zelenski nə üçün qətiyyətlə tələb edirdi NATO-dan ki, Ukrayna üzərində uçuşun qadağan edildiyi bir məkan elan edəsin. Bunu ona görə deyirdi ki, Rus aviasiyası azğıncasına bombalayır, şəhərləri bombalayır, infrastruktur layihələrin qurğularını bombalayır, Ukrayna ordusunun demək, bütün qurğularını bombalayır, mülki obyektləri bombalayır, o buna qarşı yəni bir sipər üçün NATO-dan tələb edir. Amma NATO ehtiyatdan mı və ya məkirdən mi, mən bilmirəm. Yəni siyasi burada hansı hesablamalar da ola bilər ki, qoy Rusiya dünyada bir abir eləsin, qoy Rusiya və Ukrayna xalq arasında barışmaz ədavət dərinləşsin, bu da ola bilər. Siyasi hesablaşmalarda ədavət... Yəni strateji hesablanmış bir bu, vəziyyətdir. Yəni siyasi hesablamalarda əxlaqı yer yoxdur. Yəni bu ayrı insanlar qırılar, qırılar yəni cəmiyyətini. Yəni əsas odur ki, siyasi mənfəət, qərbin siyasi mənfəəti tələb edir ki, Ukrayna və Rus xalqları əbədi əzəli düşmənlər çevirsin. Yəni buna nail ola biləcək prosesin sonunda qərb yoxsa Rusiya qalib olacaq? Yox, sözsüz qərb qalib gələcək, çünki Rusiya qərbə nisbətdə xeyli zəifdir. Dünya məhsulunun 50% yaxınını qərb istehsal edir. 1,5%-ni Rusiya. Fərqi görürsünüzmü? Çox böyük fərq. 30 dəfə fərq var. Rusiyanın elmi yoxdur, texnologiyası yoxdur, hərbi sənayesi geridə qalır. Əhalisi ildə 1 milyon azalır. Və müttəfiqləri demək olar ki, yoxdur. Son BMT-nin baş assambleyasında səsləmə zamanı cəmi 5 dövlət Rusiyaya səs verdi. Suriya, Eritreya, Kuba, Nikaragua belə bir. Və Rusiya müttəfiqsiz. Amma o bir tərəfdən Stalin miras qoyduğu nüvə raket silahı imkan verir ki, Putinə özünə qutu kimi aparsın və bütün dünyanı şantaj etməsin.
Yani son anda Rusya uzacağı təqdirdə o nüvə silahından istifadə edə bilər mi? Putin bu əmri verə bilər mi Zərdüşt bəy? Bu hər şey aslında yenə o zaman yaranacaq dünyadakı və Rusiyadakı vəziyyətlə izah olunur. Yəni nüvə silahının işə salınması qərarını tək Rusiya prezidenti vermir. Üç adam bu qərara verməlidir eyni zamanda. Prezident, Müdafiə Naziri, başqa hərəkət rəisi. Bundan əlavə bu qərarın icrası aşağıya qədər gedəndə bir hələ 3-4 pillədən də keçməlidir. Rusiyada elə bir əxlaqi, mənəvi, siyasi ovqat yarana bilər ki, Putin hətta nüvə müharibəsi başlamaq haqqında əmr versə belə bu qərarı icra etdirə bilərlər. Çünki bir çox əlamətlərdən görünür ki, Federal Təhlükəsizlik Xidməti daxilində, ordu daxilində Putinin indi yürütdüyü siyasətə qarşı müəyyən bir müxalifət yaranır, formalaşır. Bu dediyiniz müxalifət Putin hakimiyyətdən götürə bilərmi? Qəzəyə baxımından niyə də yox? Heç də bəlli deyil. Düzdür, o ətrafını dünyanın heç bir diktatoru, heç bir hakimi kimi olmadığı kimi yəni əhatə edib özünün çox qat-qat mühafizə şeyləri ilə, səhvləri ilə, amma istənilən mühafizə səhvini yarmaq mümkün. Zəlüş bəy, bu proseslərdə Türkiyənin dövlət başçısı Erdoğan'ın çox aktiv rol aldığı görünür. Rusiya ilə Ukrayna arasındakı müharibənin dayandırılmasına ciddi səy göstərir. Bu vəziyyətdən Türkiyənin qazancı nə ola bilər? Ümumiyyətlə, Erdoğan hədəflərindən nail ola biləcəkmi hazırki vəziyyətdən? Türkiyənin itirdikləri göz qarşısında. Türkiyə ildə 3-5 milyon arasında Rus turisti qəbul edir. 1 milyon yarım turizm sahəsində işləyən insanın Rus turistlərin gətirdiyi pullar hesabına dolanırlar. Rusiya ilə qaz sahəsində, atom stansiyası sahəsində, hərbi texnikanın alınması sahəsində əməkdaşlığı var. Bir çox strateji mühüm məntəqələrdə, Suriyada, Liviyada, Qafqazlarda Rusiya, Türkiyə arasında müəyyən bir anlaşma və əməkdaşlığı var. Eyni zamanda Türkiyə, Ukraynanın geniş iqtisadi əlaqələri var. Ondan başqa ki, nəzərə alsaq ki, hələ Kırım Tatarları, Türkiyə Türklərinə qohum xalqdır. Ondan əlavə artıq anlaşma var ki, bayraqlar, demək ki, dronları həm də Ukraynada istehsal olunacaq. Ukrayna ilə Türkiyə arasında hərbi sənaye sahəsində geniş əməkdaşlıq yaranacaq. Türkiyə Ukraynanın mühərrik tikintisi, qurulu tikintisi sahəsində zəngin təcrübəsindən, kadrlarla, sənaye imkanlarından istifadə edəcək. Yəni, Ukrayna da Türkiyə üçün vacib dövlətdir və bunu açıq şəkildə cənab Erdoğan dedi ki, Türkiyə nə Ukraynadan, nə də Rusiyadan vaz keçə bilməz. Hər ikisi Türkiyə üçün vacibdir. Və bu baxımdan Türkiyə çalışır ki, Rusiya ilə Ukrayna arasında vasitəçi rolunu icra edəsin və tərəfləri barışdırsın. Amma hələlik Rusiyanın ileri sürdüyü tərəflər Ukrayna üçün məqbul deyil. Ona görə qəbul etmək istəmir. Zərdüşt bəy, bu proseslərin sonu elə gətirə bilərmi ki, Putini Hitlerin aqibəti gözləsin? Hitler ona görə intihar etdi ki, Berlin mühasirədə idi və Sovet ordusu Berlini almaq hərəkətində idi. Kim Moskvanı alır, kim Moskvaya hücum edir? Heç kim. Rus dövlətində elə bir ab-hava, elə bir vəziyyət yaradıb ki, Putin. Ona qarşı heç bir ciddi siyasi müxalifət yoxdur. Mən dediyim müxalifət hakim zümrənin içində öz canını və varını, mal dövlətini xilas etmək istəyənlərin müxalifətidir və aşkar müxalifət deyil, gizli müxalifətdir. Ancaq hakimiyyət çevrilişi gözlənilə bilər deyilsiniz. İstisna edilmir. Məhz buna görə bir Amerikan kongresmeni dedi ki, Rusiyada oğul istəyirəm ki, Putini aradan götürsün.
Zərdüş bəy, hazırki proseslərdə Azərbaycanın mövqeyini necə dəyərləndirirsiniz? Bilirsiniz ki, elə müharibə başlayan gün fevralın 24-də Azərbaycan Rusiya ilə müttəfiqlik bəyannaməsi imzalandı. Ancaq ardınca bir 2-3 gün müharibə vəziyyəti keçəndən sonra Ukraynaya humanitar yardım etdi. Yəni prosesləri düzgün qiymətləndirir mi Azərbaycan hakimiyyəti? Məncə, bəli, düzgün qiymətləndirir. Qatardan qabağda qaçmır. Qatar minib gedirdi. Bu şəxsi qatar hala gətirir. Hər halda Azərbaycan hakimiyyəti yalnız və yalnız Azərbaycan dövlətinin mənafiyyindən çıxır. Və təmkinli, ehtiyaclı siyasətçidir. Bu işləri cırnatmaq lazım deyil. Onu qədərləndirmək lazım deyil. Eyni zamanda da Ukraynaya biz imkan daxilində öz yardım əlimizi uzadıq. Zərdüş bəy, son olaraq yəqin diqqət edirsiniz. Ukrayna ilə Rusiya müharibənin gərgin dövründə son 3 gündür demək olar ki, Azərbaycanla Ermənistan sərhədində də Ermənistan tərəfindən Azərbaycanın mövqeləri atəşə tutulur. Ermənistan silahlı qüvvələri hazırki vəziyyətdə nə etmək istəyirlər bu yaranmış durumdan? Ermənistan silahlı qüvvələrinin mövqeyidir. Bu Rusiya mövqeyidir. Rusiya sadəcə başı qarışır Ukraynada, amma eyni zamanda fikirləşir ki, Cənub Qafqazda da öz mövqeyini saxlasın. Öz mövqeyi nədən ibarətdir? Vasiyyəçi, sülhpərvər, sülh məramlı və s. Bu missiyanın, yəni bu vəzifənin aktual olduğunu göstərmək üçün bütün dünyaya nümayiş etdirməlidir ki, Azərbaycan və Ermənistan əsla barışmaq içində deyil, atışırlar, boğuşurlar və bu iş olmasa bunlar birbirlərinin qanını içərlər. Ona görə qoy bunlar atışsınlar. Bu atışmaları üçün Azərbaycanla Ermənistan arasında tabelində olan erməni ordusuna əmr verib ki, oradakı agenturası var sizlə ki, atın. Onlar atılır. Bizə Azərbaycana atışmaq lazım deyil. Biz iş payımızı götürmüşük. Bizə əksinə sülh lazımdır ki, yavaş-yavaş işkəncə çıxmaq. Çox sağ olun, Zərdüş bəy. Təşəkkür edirəm. Evet.